Kanalımıza müraciət edən Şirvan şəhər sakini Mübariz Ağayev bildirir ki, birinci qrup əlildir. Bundan əlavə, skalyoz xəstəliyindən əziyyət çəkir. Vəziyyəti ilə bağlı hazırda çalışa bilmir. Buna görə də ailəsini dolandırmaqda çətinlik çəkir. Övladlarını isə məktəbə göndərə bilmir. Şikayətçi evinin olmadığını və başqa şəxsin evində yaşadığını bildirərək Şirvan şəhər icra hakimiyyətinin başçısı İlqar Abbasova müraciət edir və onun övladlarının geyimlə təmin edilməsini və sağlam bölmələri üçün sığınacağa verilməsini xahiş edir. Mən 1-ci qrup əlil Ağay Mübariz Şirvan şəhərinin sakiniyəm. Mən dağınıq skleroz xəstəliyinə əziyyət çəkirəm. Mənim maddi durumum çox pisdir. Özümün də yaşamağa evim yoxdur. Mən bir övladım var, o ayın 29-da məktəb açılıb, o hələ məktəbə gedmir. Buna görə ki, onun heç bir nətir ləvazımatı yoxdur. Nə bir geyimi, nə bir maddiyyat tərəfdən, necə deyim, heç bir tərəfdən mənə kömək olmur. İcra başçısına dəfələrlə müraciət eləmişəm, mavinlər də bilir. Şirvan şəhərində yaşayan da o orqanlar ki var, hamısının bundan xəbəri var. Heç bir orqanlarda mənə heç bir şey kömək yoxdur. Övladım da ayın 29-u, bu gündə mən çəkiliş ayın vaxt deyə bilərəm də. Bu gündəki ayın 10-udur. Mənim övladım ayın 29-u, bu da 10-u. 10 gündür, 12 gündür məktəb açılır. Mənim övladım məktəbə gedmir. Bunun üçün mən vəziyyətim çox pisdir. Mən ona heç bir şey ala bilmirəm. Nə əyinbaş, nə kitablar, nə bilim necə deyirlər. Dəftər, ruçka, bunlar müəyyən bir şeylər var ki, ləvazımatda məktəbə gedəndə alınmaz. Bəli, müraciət eləmişəm dəfələrlə icra başçısına Şirvan şəhərin bu Leylin deyilən bir bağ var da burada. Orada da görüşdüm. O mənə dedi ki, mavini var onun Orxan. Onun nömrəsində dəfələrin özünə zəng edib danışmışam. O da deyir, nə bilim, sizi yönəldəcəm, burada bir qız var. Qız da mənə zəng elədi, nə bilim, aradan məktub yazın, ərzə yazın. Mən dəfələrin eləmişəm də, evdə məktubları verim, mən göstərim. Bəlkə bir 10 dənə məktublar var. Da mən nə qədər mənim başım çıxıb, mən nə qədər dəfə, nə qədər mən məktublar yazmalıyam, kimə müraciət edəm, mən bunlar dura-dura mən prezidentimizə müraciət edeyim. Və bunlar bu ölkədə, bu şəhərdə bunlar nəyə yarayırlar mənim başım çıxıb. İcra başçısı Orxan müəllimə köməkçisidir. Hə, bəli, bəli, köməkçisi. Birinci mavində özü deyəsən. Birinci mavində, hə. Bəli. Nömrəmi də götürüb. Biz göstəriş verib, bəs niyə eləmir? Bilmirəm. Özünə də dəfələrlə zəng eləmişəm. Müraciət sizi yönəldəcəm filan xanıma. Xanım bir dəfə zəng elədi bizə. Dedi ki, aradan məktub yazıb, nə bilim, ərzə yazıb. Dedi, o qədər də bezmişik ki, biz məktub ərzə yazmadan. Yazmışıq da sizə. Başda deyib ki, siz onu yönəldin mənə, gələndə deyin. Mən özüm, də öz maddiyyətimdən özüm kömək edim. Buna oradan, qapıdan girib o demək, yəni belə böyük, nə deyərdim, problemdir ki, baxın, bu dəfələrlə baxın, bax, məktiblər bax, bəlkə 10 dənə neçədir, bax, indi əlim yaxşı tutmur, bax, indi özünüz baxın, bax, buradadır. Harca bir 10 dənəyəcəm, bax, 10 dənəyəcəm məktubdur, bunlar sizə qoyulub, ona görə yaxşı görür kimi ola bilsin, bax, burada, baxın. Bax, mənim özüm, bax, qabaqdan qış gəlir, özlərində deymişəm, deymişəm, mənim öz yaşayış yerim yoxdur, özləri yaxşı bilirlər, özləri yalandan deyirlər, nəyəm gəlib, nəyəm yoxlayacaq, hələ gəlib yoxlayacaq, o şey hava soyuyub, hələ mən elə cam 10 min evində qalmışam. Deyirəm ki, burada Leylin parkında, orada evlər var da, ofşetlidə var, Leylin parkında var, heç olmasa orada bir otaq, iki otaqlarla mənə təmin edin, mən gedim, bir övladım var, bir zövzədir, bir də mənəm. Gedim, heç olmasa müvəqqətdə olaraq, yaşayayım da o evlərin birində. Burada başqa adam da, bax, buyurun, çəkə bilərsiniz. Elə onu da güyəfəri gündədir, üstündən damır. Dəfələrlə müraciətlər olub. Məktublar da, bax, burada da hamısı, bax, baxa bilərsiniz. Qurbanlıq bayramında mənə bir xəbər çatdı ki, 50 manat, 50 manat hökumət tərəfindən pul paylanıb. Adəm müəllimin əli olub orada. Mən də burdan Adəm müəllimə zəng elədim. O da mənə, nə bilim, boynundan atdı. O şimdə deyilər ki, yox, bizim səlahiyyətimizə deyir. Deyir, amma sizin səlahiyyətinizə deyir. Onu da mənə verin o adamın nömrəsini. Ya deyin, kimin tərəfindən ola bilər bir şeylər. Mən gedim, tutdum onun yaxasından ki, bu 50 manat, 50 manat paylanıb, bu hökumət tərəfindən paylanıb. Sən mənim haqqıma niyə girirsən? Mənim kim ki haqqıma girir, mən haqqımı halal eləmirəm bu adama. Bir də ki, mən burdan Şirvan şəhərin başçısı İlqar müəllimə müraciət edirəm. Məni, övladımı məktəbə göndərməyə görə bütün ləvazimatlarla təmin eləsin. Çox xahiş eləyirəm ki,
bu uşaq 10 gündür neçə gündür məktəb açılıb, bu hələ məktəbə gelmir. Ona görə ki, mənim imkanım yoxdur. Mən 280-dan pul alıram, o puldakı kommunal, nə bilim, yemək, içmək, nə bilim, orası, burası, bunlar dərmanı var, həkimə gedməyə var. Bakıya gedəndə mən 50 manat, 60 manat maşına pul verirəm gedib gəlməyə. Ona görə ki, mən yeriyə bilmirəm. Maşın məni bu həyətdən götürür, aparır həkimə, orada da kaliskalarla həkimə müraciət edirəm. Görək də inşallah.